Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Böyük Britaniyadan iri oliqarxlara daha bir zərbə. Qobuda şagirdlərin olduğu avtobus qəzaya düşdü. Prezident İlham Əliyev Rusiyaya getdi. Bugün səhər saat 7:45 radələrində Qobu qəsəbəsindən şəhər istiqamətində gələn yolda baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində 217 nömrəli tam orta məktəbin şagirdlərinin də olduğu avtobus qəzaya uğrayıb. Qəza zamanı nəqliyyat vasitəsində 10 şagird və bir neçə valideyn olub. Onlardan 2 şagird və 2 valideyn daha ciddi xəsarət aldığı üçün təcili xəstəxanaya yerləşdirilib. Bir şagird və bir valideynə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Bugün səhər saat 8 radələrində Qobu qəsəbəsindən şəhər istiqamətində gələn yolda baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində 217 nömrəli tam orta məktəbin şagirdlərinin də olduğu avtobus qəzaya uğrayıb. Qəza zamanı nəqliyyat vasitəsində 10 şagird və bir neçə valideyn olub. Onlardan 2 şagird və 2 valideyn daha ciddi xəsarət aldığı üçün təcili xəstəxanaya yerləşdirilib. Bir şagird və bir valideynə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Xəsarət alanlar bir saylı şəhər klinik xəstəxanasına və Respublika klinik xəstəxanasına yerləşdirilib. Onda qeyd edək ki, ilkin məlumata əsasən nəqliyyat vasitəsi valideynlərin təşəbbüsü ilə Qobu qəsəbəsindən 217 nömrəli tam orta məktəbə şagirdlərin aparıb gətirilməsi üçün sifariş olunub. Bakı şəhər üzrə təhsil idarəsindən aldığımız məlumata görə idarənin əməkdaşları xəstəxanada olub, xəsarət almış şagirdlərin vəziyyəti ilə maraqlanıblar. Bakı şəhər təhsil idarəsindən onu da bildiriblər ki, aparılan araşdırmanın nəticələrinə uyğun olaraq əlavə məlumat veriləcək. Səhiyyə Nazirliyindən verilən məlumata görə qəza nəticəsində 4 nəfər təcili tibbi yardım briqadası tərəfindən hadisə yerindən götürülüb. Onlardan ikisi şagirddir. Yaralananların vəziyyəti yaxşıdır. Hazırda Semaşqada müalicə olunurlar. Böyük Britaniya bugündən, yəni dekabrın 7-sindən başlayaraq zəngin əcnəbilərə investisiya vizalarının verilməsini dayandırır. Yeni vizaların təqdim olunması qaydaları isə olduqca sərtləşdirilir. Viza proqramı öz işini 2019-cu ildən sonra bərpa edəcək. Böyük Britaniya bugündən, yəni dekabrın 7-sindən başlayaraq zəngin əcnəbilərə investisiya vizalarının verilməsini dayandırır. Yeni vizaların təqdim olunması qaydaları isə olduqca sərtləşdirilir. Viza proqramı öz işini hələ 2019-cu ildən sonra bərpa edəcək. Bu vaxta qədər tətbiq olunan birinci dərəcəli investisiya vizaları ölkə iqtisadiyyatına 1 milyon funt sterling qoyan şəxslərə verilirdi. Həmin vizaların sahibləri daha sonra Böyük Britaniyada yaşamaq izni alırdılar. Bu da onların sonradan vətəndaşlıq alması üçün hüquqi əsasa çevrilirdi. Xarici iş adamları 2, 5 və ya 10 milyon funt sterling qoyaraq ölkədə 3 və ya 5 illik yaşamaq hüququ qazana bilirdilər. Statistikaya görə 2017-ci ilin sentyabrından 2018-ci ilə qədər 361 şəxs bu vizanın sahibi olub ki, onlardan 115 üçün 68-i isə Rusiya vətəndaşıdır. Məlum sistemin tənqidçiləri Britaniya vizalarının xaricdən gətirilən pulların yuyulması məqsədi ilə istifadə olunduğunu durmadan təkrarlayırdılar. İmmiqrasiya naziri Caroline Knox ölkəsinin bundan sonra qaydalara uyğun davranmayan şəxslərə dözümlü yanaşmayacağını vəd edib. Yeni ildən etibarən investisiya vizası almaq istəyən şəxslər biznes maraqlarını özləri tərəfindən Britaniyada təmsil etmək məcburiyyətində qalacaqlar. Bundan başqa investorların auditi məcburi qaydada həyata keçiriləcək. Həmçinin viza ilə bağlı ərizə verənlər əllərindəki investisiya vasitələrinin 2 illik hesabatını təqdim etməli olacaqlar. Üstəlik yeni viza sahiblərinə Böyük Britaniya dövlət istiqrazlarına sərmayə qoymaq qadağan olunur. Hələ bu ilin sentyabr ayından Böyük Britaniyanın ölkəyə milyardlarla sərmayə qoyan Rusiya vətəndaşlarının şübhəli gəlirləri ilə bağlı ciddi tədbirlər görəcəyi bəlli olmuşdu. Financial Times-ın məlumatına görə təkcə Londona axıdılan çirkli pulların ümumi həcmi azı 90 milyard funt sterling təşkil edir. Keçən il Böyük Britaniyada kriminal maliyyə haqqında akt qəbul olunub. Buna görə mənbəyi müəyyən edilə bilməyən sərvətə görə onun sahibləri həbs oluna bilər. Bu hüquqi sənəd hakimiyyət orqanlarına 50 min funt sterlingdən yuxarı istənilən şübhəli aktivin sahibindən izahat tələb etmək hüququnu verir. Əgər sahibkar öz gəlirlərinin leqal mənbəyini açıqlaya bilməsə, hüquq mühafizə orqanları onun mülkiyyətinə həbs də qoya bilər. Noyabrın 6-sında Rusiyanın Sankt-Peterburq şəhərində MDB dövlət başçılarının qeyri-rəsmi zirvə görüşü keçirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Rusiya Federasiyasının prezidenti Vladimir Putinin dəvəti ilə MDB dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak etmək üçün Rusiyaya işgüzar səfər edib.
Noyabrın 6-sında Rusiyanın Sankt-Peterburq şəhərində MDB dövlət başçılarının qeyri-rəsmi zirvə görüşü keçirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinin dəvəti ilə MDB dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak etmək üçün Rusiyaya işgüzar səfər edib. MDB dövlət başçıları qeyri-rəsmi zirvə görüşündən sonra Sankt-Peterburq Dövlət Akademik Mariinski Teatrında Pyotr Çaykovskinin Selkunçik baletinə baxıblar. Məşhur Rusiya jurnalisti Dmitri Simirnovun Twitter səhifəsində yaydığı görüntülərdə Vladimir Putin prezidentlərin olduğu sıranın mərkəzində oturduğu görünür. Ondan sağda Azərbaycan prezidenti İlham Əliyev, solda isə Belarus prezidenti Aleksandr Lukashenko əyləşib. Həmçinin Putinlə sağ tərəfdə Moldova lideri Igor Dadon, Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədov və Qazaxıstan dövlət başçısı Nursultan Nazarbayev yerləşib. Rusiya saytlarının yaydığı bəzi fotolarda isə Ermənistanın baş naziri vəzifələrini icra edən Nikol Paşinyan görünmür. Amma bəzi fotolarda Paşinyanın mühafizəçilərlə birlikdə əyləşdirilməsi diqqətdən qaçmır. 10 dekabr Beynəlxalq İnsan Hüquqları günü ərəfəsində Azərbaycan siyasi məhbusların azadlığı uğrunda hüquq müdafiə təşkilatı siyasi məhbusların yenilənmiş siyahısını açıqlayıb. Qurumun həmtəsisçilərindən Azərbaycan Ziyalılar Birliyinin rəhbəri Eldəniz Quliyev deyib ki, yenilənmiş siyahıda 150 nəfərin adı var. 10 dekabr Beynəlxalq İnsan Hüquqları günü ərəfəsində Azərbaycan siyasi məhbusların azadlığı uğrunda hüquq müdafiə təşkilatı siyasi məhbusların yenilənmiş siyahısını açıqlayıb. Qurumun həmtəsisçilərindən Azərbaycan Ziyalılar Birliyinin rəhbəri Eldəniz Quliyev deyib ki, yenilənmiş siyahıda 150 nəfərin adı var. Onlardan 70% dindardır və böyük hissəsi 2015-ci il Nardaran hadisələri ilə bağlı həbs olunub. Həmin hadisələrlə bağlı həbs olunanlar ümumilikdə 500 il cəza alıb. Siyasi məhbusların monitoringi mərkəzinin rəhbəri Elşən Həsənov qeyd edib ki, avqustun əvvəlində öncəki siyahı açıqlandıqdan sonra müddətdə şərti olaraq buraxılan bəzi siyasi məhbuslar azadlığa çıxıb. Eyni zamanda siyasi məhbusların sıralarına yeni şəxslər daxil olub. Belə ki, Müsavat Partiyasının fəalı Litvada siyasi sığınacaq almış Azad Həsənov həbs olunub. O, atasına baş çəkmək üçün gəlib, ancaq narkotik maddənin qanunsuz dövriyyəsi kimi uydurma ittihamlarla həbs edilib. Müsavat Partiyası Gənclər Təşkilatının rəhbəri Əbülfəz Sadıqbəyli də siyasi məhbus kimi tanınıb. O, sənədlərin saxtalaşdırılmasında ittiham olunub. Adətən bu cür işlər üzrə istintaq məhkəməyə qədər həbs olunmadan aparılır. Odur ki, fəalın səhih sübutlar olmadan tələsik həbsi onun siyasi motivli olduğunu təsdiqləyir, deyə Həsənov bildirib. Xəbər verdiyimiz kimi, dünən səhər saatlarında baş vermiş yol nəqliyyat hadisəsi zamanı xəsarət alan Almagil Muradova xəstəxanada dünyasını dəyişib. Xəbər verdiyimiz kimi, dünən səhər saatlarında daha bir süpürgəçinin vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Nərmanov rayon Heydər Əliyev prospektində Bağırov köprüsünün yaxınlığında süpürgəçi işləyən 1965-ci il təvəllüdlü Almagül Muradova ağır xəsarət aldıqdan 3 saylı şəhər klinik xəstəxanasına reanimasiya şöbəsinə yerləşdirilmişdi. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Səfayə Əhmədova bildirib ki, yaralının vəziyyəti ağır olduğundan xəstəxanada dünyasını dəyişib. Xəstəxanaya aparılan zaman vəziyyəti ağır idi, əməliyyat olunsa da həyatını qurtarmaq mümkün olmayıb, deyə Səfayə Əhmədova bildirdi. Bu saatlıq bu qədər. Sağ olun.